Hörmətli dostlar, bugün mən sizə 2019 fiziki test toplusundan güclü zərəcilərin mani sahəsində hərəkətinə aid bir neçə məsələnin həllə tanış edəcəm. Məsələnin birinin şərti belədir ki, deməli, iki proton birincisi mani sahəsində perpendikulyar sistemdə daxil olur. Protonlardan birinin sürəti V, digərinin sürəti 2V-dir. Bizdən soruşur ki, onların mərkəzə qaçma təzyiqlərinin nisbətini təyin edin. Məlumdur ki, yüklü zərəcik, yəni bir cinsin mani sahəsinə perpendikulyar sistemə təsir hərəkət etdikdə ona deməli, Lorentz qüvvəsi təsir edir və Lorentz qüvvəsinin hesabına yüklü zərəcik çevirə üzrə bərabər üçün hərəkət edir. Və bu halda həmin yüklü zərəciyə təsir edən, yəni mərkəzə qaçma qüvvəsi Lorentz qüvvəsinə bərabər olur və bu bərabərliyi biz iki hal üçün yazırıq. Sonra bunları tərtib və böləndə görürük ki, yəni sürəti 2V olan protonun mərkəzə qaçma təzyiqi sürəti V olan yüklü zərəciyin mərkəzə qaçma təzyiqinin 2 dəfə böyük olur. Digər məsələ isə belədir. Deməli, elektron bir cinsin mani sahəsinə perpendikulyar sistemə daxil olur. Bizdən soruşulur ki, elektronun sürətinin istiqamətini təyin edin. Şəkildən göründüyü kimi qüvvə xəttləri, mani sahəsinin qüvvə xəttləri bizdən şəkil müstəvisinə perpendikulyar yönəlib. Ümumiyyətlə, belə tip məsələlərdə, yəni həmişə Lorentz qüvvəsinin istiqamətini təyin edərkən qüvvə xətlərinin bizdən şəkil müstəvisinə və ya da şəkil müstəvisindən bizə doğru yönəlməsindən asılı olaraq sol əli elə tutmaq lazımdır ki, 90 dərəcə açılmış baş barmaq həmişə çevrənin mərkəzinə doğru yönəlsin. Və burada da biz əgər sol əlimizi elə tutarıq ki, yəni qüvvə xətləri ovcumuza daxil olsun və bu zaman baş barmaq çevrənin mərkəzinə doğru yönəldikdə görürük ki, 4 barmaq deməli, müsbərkin hərəkət istiqamətini göstərir. Yəni, 4 barmaq sol tərəfə yönəlir, amma yüklü zərəcik mənfi olduğuna görə, yəni elektron olduğuna görə bu zaman elektronun hərəkət istiqaməti deməli, 4 barmağın hərəkətin 4 barmağın istiqamətin əksinə yönələcək. Deməli, bax, bu halda elektron soldan sağa, yəni istiqamət bu cür olacaq. Elektronun sürətinin istiqaməti. Digər məsələ isə belədir. Deməli, yenə yüklü zərəcik mani sahəsində perpendikulyar sistemdə daxil olub. Soruşulur ki, əgər onun kinetik enerjisi və Lorentz qüvvəsi 3 dəfə artırılsa, onun fırlanma radiusu necə dəyişər? Yenə burada biz Lorentz qüvvəsi ilə mərkəzə qaçma qüvvəsinin bərabərinə istifadə edirik. Sonra burada MV kvadrat bölü 2-nin yerinə, deməli, kinetik enerjinin üstünə 2YK yazırıq. Buradan R-i təyin edəndə görür 2YK bölünsün F Lorentz. Deməli, şərtdən göründüyü kimi, deməli, kinetik enerjisi 3 dəfə artsa, Lorentz qüvvəsi də 3 dəfə artıbsa, deməli, onda radius burada, həmin yüklü zərəcinin fırlanma radiusu dəyişməz. Digər məsələ isə belədir, bir cins mağrı sahəsində çevirə üzrə hərəkət edən yüklü zərəcinin impulsu artarsa, onun dövrətmə periodu və cızığı çevirən radiusu necə dəyişər? Yenə burada mərkəzə qaçma qüvvəsi, Lorentz qüvvəsinin bərabərinə istifadə edirik. Buradan R-i tapanda görə R bərabər MV bölünsün QB. Fırlanma periodunu təyin etmişsinizsə, V bərabər 2 PR bölü T-də, buradan sonra R-in yerinə bunu ifadən yazırıq. Tapırıq ki, T bərabər 2 PM bölünsün QB. Əgər biz düsturlara fikir versək, görərik ki, yəni impuls artsa, yəni MV burada impulsu, impulsanda radius artacaq, amma period isə dəyişmir. Yəni fırlama periodu burada impulsdan asılı deyil. Deməli, R artar, T dəyişməz. Digər məsələ isə belədir. Yəni, yüklü zərəcik biznes mağazı sahəsində perpendikulyar sistemə daxil olur. Bizdən soruşulur, 4-də 1 periodda sürətin dəyişməsi modulun nəyə bərabərdir? Deyək ki, məsələn, yüklü zərəcik bu nöqtədə idi, indi 4-də 1 periodda bu nöqtədə olacaq. Burada sürətin dəyişməsini tapmaq üçün, yəni burada vektorların çıxılma qaydasını tətbiq edirik, yəni onların istiqamətini dəyişməmək şərtli olan başlanacağını bir nöqtəyə köçürdürük və burada həmin bu delta V bu sürətin dəyişməsi olur. Biz bilirik yəni ki, radius R bərabər MV bölünsün QB, buradan V-ni təyin edirik.
Sonra burada Pifagor teoremini tətbiq edəndən sonra, yəni hipotenuzun kvadratı kat edilən kvadrat cəmlə bərabərdir. Sonra hər tərəfdən kök alanda görürük ki, sürətin dəyişməsi delta v bərabərdir. Kök altda 2 vurulsun r kubi bölünsün m. Digər məsələ isə belədir. Yenə 300 dərəcə bir cins manqüsəsinə perpendikulyar sistemə daxil olur. Soruşur ki, 4-də 3 periyyatdan sonra bunun yer dəyişməsinin modulu nəyə bərabərdir? Yəni 300 dərəcə məsələn bu nöqtədə olub, 4-də 3 periyyatda deməli, bu nöqtədə olacaq. Yer dəyişmə başlanğıcla sonu birləşdirən istiqamətlənmiş düz xətt parçasıdır. Burada yenə də biz bilirik ki, həmin yüklü zərəcin fırlanma radiusu L bərabər MV bölünsün kubiyyət üstünə hesablanır. Burada da yenə Pifagor teoremini tətbiq edirik. Yəni, hipotenuzun kvadratı katetlərin kvadrat cəmlə bərabərdir. Sonra hər tərəfdən kök alanda alırıq ki, yer dəyişməsi modulu S bərabər kök altda 2 MV bölünsün QB. Digər məsələsə belədir. Yüklü zərrəcik bir cins manqüsəsinə perpendikulyar sistemə daxil olur. Həmin yüklü zərrəcik, yəni protondur. Soruşur, əgər onun sürəti 2 dəfə azalarsa, onun bucaq sürəti və mərkəzə qaçma təzili necə dəyişər? Yəni, yenə biz bilirik ki, fırlanma radiusu üçün belə düstur var, MV bölünsün QB. Sonra xətti sürətlər bucaq sürətlərinə əlaqə düsturu var, V bərabərdir omega R. Buradan omega bərabərdir V bölünsün R-ə. Məlumdur ki, gördüm burada fırlanma radiusu bu sürətlə düz mütənasibdir. Yəni, sürət artsa, deməli, onun fırlanma radiusu da ona mütənasib olaraq artır. Ona görə, göründüyü kimi, yəni burada bucaq sürəti dəyişməyəcək, yəni sabit olacaq. Yəni, sürət artanda radius artır, azalanda azalır ona münasib, ona görə bucaq sürəti dəyişməyəcək. Mərkəzə qaçma təzyiqinin üçün A bərabər omega kvadratı R. Deməli, omega dəyişmir, R isə, dedim, əgər sürət azalırsa, deməli, radius da azalır. Ona görə, əgər sürət 2 dəfə azalırsa, deməli, mərkəzə qaçma təzyiq də 2 dəfə azalır. Deməli, cavab omega konstant dəyişməz, təzyiq isə 2 dəfə azalar. Digər məsələ isə belədir, deməli, alfa zərrəcik və proton, yəni Brzezinski manqüsəsinə perpendikulyar sistemə daxil olur. Burada deyir, alfa zərrəciyin sürəti ilə protonun sürəti eynidir. Məlum ki, alfa zərrəciyin yükü protonun yükündən 2 dəfə böyük, kütləsə 4 vahid böyükdür. Onların fırlanma radiuslarının nisbətini soruşur bizdən. Yenə biz, yəni biz R bərabərdir, bax, bu düstura istinad edəcəyik, R bərabər MV bölünsün QB. Bu düsturu biz həm alfa zərrəciyi üçün, həm də proton üçün yazırıq, onları tərtibə böyürük və görürük ki, alfa zərrəciyin fırlanma radiusu protonun fırlanma radiusundan 2 dəfə böyüdür, yəni nisbət 2-yə bərabərdir. Bax, bu qədər.